kitabxanasına gedirdik. Sovet qəzetləri, Sosialist Azərbaycan qəzetləri hansı ifadələrlə Məmməd Əmin Rəsulzadəni təhqir eləmişdilər, biz əksini fikirləşib fikirlərimizi deyirdik. Həmən illər 20-ci əsrdə 60-cı illərdə 3 nəfər Azərbaycan, yəni Türk kişisi Qız qalasının üstündə 3 rəhli bayrağı taxdılar. Hər üçü həbs olundu. Onun ikisi rəhmətə getdi, biri qayıtdı, gəldi. 74-cü, 75-ci ildə yeni bir milli azadlıq hərəkatına təkan verildi. O da rəhmətlik bəyin həbsi ilə əlaqədar idi. Biz orqan işçiləri onu bildik. Və biz gedirdik, biz aparırdılar ora ki, cəmaatı qoymayaq gəlməyə. Amma biz Elçi bəyi dinləyib, özümüzə dərs götürürük. Hörmətli xanımlar, hörmətli bəylər. Bugün biz Əbülfəz Elçi bəyin məzarı üstünə gəlmişik. Amma unutmamalıyıq ki, bugün bayram günüdür. Həm də böyük bir bayramdır. Mən hesab edirəm ki, bizim istiqlal günümüzdən sonra Bakının işğaldan azad olunması ilə bərabər tariximizin ən şərəfli günüdür. Ona görə də bu hökumət qoy istəyinə nail ola bilməsin ki, bu bayramı bizim yaddaşımızdan silə bilməsin, bizim ovqatımıza da bu xələl gətirməsin və mən hamınızı müstəqillik bayramı münasibəti ilə təbrik edirəm. Bu böyük gün bizim tariximizə böyük əziyyət mübarizə bahasına yazılıb. 10 illiklər ərzində davam etmiş mübarizə nəticəsində biz bu günə nail ola bilmişik. Bəli, vaxtı ilə Böyük Rəsulzadə öz silahdaşları ilə bərabər yoxdan bir coğrafiyada Azərbaycan dövlətini qurdusa, cəmisi 2 il ərzində Azərbaycan dövləti müstəqilliyini saxlaya bildisə, sonradan Əbülfəz Elçi bəy öz silahdaşları ilə birlikdə uzun müddətli mübarizə nəticəsində Azərbaycan dövlətinin bərpasına nail oldu. Sonradan bu mübarizədə iştirak eləməyən insanlar dedilər ki, onsuz da SSR-nin dağılması obyektiv bir faktor idi, dağılacaqdı. Siz nə etmişsiniz ki? Mən o adamlara demək istəyirəm ki, SSR-dən sonra Rusiya özü də çox millətli bir dövlətdir. 90-cı illərdə bir çoxları proqnozlaşdırırdılar ki, eyni proses Rusiyanın daxilində gedəcək. Amma Rusiya toparladı, bütün federasiyasında mərkəzi bir hakimiyyət formalaşdırdı. Rusiya kimi Çin də bir partiya tərəfindən idarə olunurdu və çox ciddi milli münasibətlər var daxilində. Amma Çin iqtisadi reformalarla növbəti mərhəliyə keçə bildi. Kim deyir ki, əgər keçmiş SSR-də Azərbaycan xalq cəbhəsi kimi, Ukraynanın ruhu kimi, Pribaltika respublikalarındakı xalq hərəkatları olmasaydı, SSR-i öz formasını, məzmununu biraz dəyişib, reforma edib bu günlərə qədər qalmazdı. Ona görə də bunun hamısı o adamların fikirləridir ki, o adamlar sadəcə olaraq xalq hərəkatında iştirak eləməyə cəsarət eləməyiblər. Asan olmuyor. O zaman da asan olmuyor. O zaman biz şəhidlər vermişik. Və bugün biz Əbülfəz Elçi bəy başda olmaqla bütün milli azadlıq hərəkatı fədailərinin ruhunu xatırlayırıq, hörmətimizi ifadə edirik və şəhidlərimizi anırıq. Biz asanlıqla müstəqilliyi əldə etməmişik. Buradan bir neçə 100 metr kənarda 20 yanvar şəhidlərinin məzarları var. Onlar nə üçün qurban gediblər? Onlar müstəqillik şəhidləridirlər. Ona görə də bu mübarizə o zaman da asan olmayıb. Xalqın seçilmiş üzvləri, nümayəndələri onu təmsil ediblər və bizə təkcə müstəqillik qazandırmayıblar. Həm də şərəfli bir tarix yazıblar. Baxın, nə qədər başımıza ən ağır işlər gəlsə də, bir xalq olaraq, bir dövlət olaraq, içimizdə özünə inamsızlığın formalaşmasına imkan verməyən bir faktor var. İçimizdə bir böyüklük duyğusu var. Hamımız fəxrlə deyirik ki, 89-cu ildə bütün dünya bizi ilin xalqı elan edib. Bu bizdə natamamlıq kompleksi yaranmağına imkan vermir. Bugün bizim xalqımızı nə qədər əzirlər, amma biz qürurla deyirik ki, biz o millətik ki, azadlıq meydanına milyon toplamışdıq. Şərəfli bizə tarix qoyub gediblər. Həmin o qazilərimiz, şəhidlərimiz. Ona görə də bugün mən sonda demək istəyirəm ki, bizim o milli azadlıq hərəkatı yalnız milli azadlıq hərəkatı deyildi. Həm də demokratiya uğrunda hərəkat idi. Burada xeyli həmin nəsildən olan insanlar iştirak edirlər.
biz o zaman Komünist Partiyasının ədalətsiz, korrupsiyoner hakimiyyətinə də qarşı mübarizə aparırdıq. Təkcə milli müstəqillik yox. Biz birinci hissəyə nail olmuşuq, müstəqillik. Amma bugün bəlkə də millətimiz ona görə tamamilə onun zövqünü, səfasını yaşaya bilmir ki, ikinci hissə qalıb. Yenə də korrupsiya, yenə də avtoritar rejim, yenə də qanunsuzluq. Ona görə də o mübarizə davam eləyəcək və mən əminəm ki, Allahın köməkliyi ilə biz yenə də müvəffəq olacağıq və biz Azərbaycanda demokratiyanı qurandan sonra yenə də dırnaq arası ağıllılar çıxacaqlar. Deyəcəklər ki, onsuz da Azərbaycanda demokratikləşmə labüd idi, Azərbaycan tək bir ada qala bilməzdi, bütün dünya demokratikləşəndə Azərbaycan da demokratikləşməyə məhkum idi. Siz nə etmişsiniz ki, onsuz da bu obyektiv faktorudur. Eybi yox, biz onlara fikir verməyək. Azərbaycanı demokratiyada qovuşduraq, onların da təsəllisi bu olsun ki, sonra bizə desinlər ki, onsuz da obyektiv faktor idi Azərbaycanın müstəqilliyi kimi demokratiyada. Müstəqilliyin əldə edilməsi, müstəqil demokratik respublikamızın qurulduğu 28 may 1918-ci il. İkincisi də 18 oktyabr 91-ci il müstəqilliyin bərpə edildiyi gün. Hər günündə bir memarı var, banisi var. Əgər müstəqil cümhuriyyətin qurulmasının əsas səbəbkarı, həlledici şəxsiyyəti Məhəmməd Əmin Rəsulzadə idisə, təbii ki, silahdaşları ilə bir yerdə, cəmiyyətin mütərəqqi hissəsi ilə bir yerdə, 1991-ci ildə müstəqilliyin bərpası prosesinə Əbülfəz Elçibəy rəhbərlik edib, böyük bir xalq hərəkatını formalaşdırıb, ona rəhbərlik edib və müstəqilliyin bərpasına nail olubdur. Və bu həqiqətləri heç kim dəyişə bilməz. Kimsə özünü müstəqil Azərbaycanın banisi elan edə bilər, müasir Azərbaycanın banisi elan edə bilər. Amma bu yumor səhifəsindən başqa heç nəyə yaramaz. Çünki müstəqilliyin banisi Rəsulzadədir, müstəqilliyin bərpa edən şəxsiyyət isə Əbülfəz Elçibəydir. Bizlər fəxr edirik ki, Elçibəylə bir yerdə olmuşuq. Fəxr edirik ki, müstəqilliyin qazanılmasına iştirakımız olub. Fəxr edirik ki, bu yol davam elətdiririk. Bütün bu 22 il ərzində bir an belə müstəqillik xəttindən, azadlıq xəttindən kənara çəkilməmişik. Fəxr edirik ki, yeni nəsil formalaşıbdır. Bu yeni nəsil bizdən də böyük bir məhəbbətlə vətənimizi sevir, müstəqilliyə sadiqdir, azadlıq ideallarına sadiqdir və bu yolu davam elətdirir. Bilirik ki, nə cür ki, Rəsulzadə başda olmaqla böyük şəxsiyyətlər Azərbaycan xalqı üçün çox böyük, müqəddəs bir yolun əsasını qoyublar və bu yolu 100 minlərin insan gedibdir. Bilirik ki, Elçi bəy bu yolu ən yüksək səviyyədə davam elətdiribdir. Rəsulzadənin vəsiyyətində deyildiyi kimi o müqəddəs üç rəngli bayrağımızı yenidən
Azərbaycan göylərində dalğalandırılıbdır. Və bilirik ki, bizdən sonra da bu yol davam eləyəcək. Bu yol dayanmayacaq, çünki bu yolun davamçıları var, gənclərimiz var. Minlərlə gənc bu ideala sadiqdir, bu idealı davam elətdirəcək, mübarizəni davam elətdirəcək. Biz hər il 18 oktyabrda Elçibəyin müqəddəs məzarı qarşısında gəlib fikirlərimizi bölüşürük. Azərbaycan xalqı yenə də sizin ideallara sadiq olduğunu, o idealların Azərbaycan üçün yeganə mümkün yol olduğunu bir daha nümayiş etdirdi. Çətinliklər davam edir, ancaq mübarizəmiz də davam edir. Əminik ki, Azərbaycanda demokratiyanın təntənəsinə və onun nəticəsində də Qarabağımızın işğaldan azad olunmasına, insanlarımızın rahat nəfəs almasına, azad, xoşbaxt firavan yaşamasına çox da bir zaman qalmayır. Biz buna nail olacağız. Çünki biz Rəsulzadə Elçibəy yolunu gedirik, biz bu yolu davam elətdiririk, bu yol qələbə yoludur və bu yolu gedənlər qalib gələcəklər. Elçibəy demişkən, biz qalib gələcəyik.